Sığınacaqlara aparılan itlərin cəmiyyətə qazandırılması üçün nələr edilir? Hücuma məruz qalan vətəndaşlar hansı qaydalara əməl etməlidirlər? Bütün suallara cavabı əməkdaşımız Rəqsanə İbrahimzadə araşdırıb, prosesi isə Feyruz Rasimoğlu və Rahim Hüseynovun obyektivindən izləyəcəksiniz. Bura sahibsiz küçə itlərinin sığınacaq yeridir. Bilirik ki, ölkənin şəhər və rayonlarında bu cür heyvanlarla bağlı müəyyən tədbirlər görülür və müxtəlif küçə və ərazilərdə kütləvi halda yığışan insanların həyatına təhlükə yarada bilər. Quduzluğu və yaxud da yaralığı olan bu cür heyvanlar toplanılaraq sığınacaqlara təhvil verilir. Və sonrakı proses hansı formada həyata keçirilir, onu öyrənəcəyik. Sığınacağa gətirilən itlər üzərində aparılan ilk iş onların qısırlaşdırılmasıdır. Daha sonra həmin heyvanların peyvəndlənməsi və müvafiq vaksinasiya prosesi həyata keçirilir. Növbəti mərhələdə sahibsiz itlər quduzluğa qarşı peyvənd edilərək təhlükəli xəstəliklərə qarşı sterilizasiya olunur. Yekunda isə əgər təbiətə buraxılacaqlarsa, mütləq şəkildə birkalanmalı, yəni xüsusi nişanlarla işarələnməlidirlər. Hazırda bizim himayəmizdə artıq 1200 yaxın İtlər var, hansıları ki, biz xilas etmişik, çoxu tam sağlamdır və təəssüflər olsun ki, ildən ilə iş artır bizdə. Çünki sahibsiz heyvanların sayı da artır. Mayımızdə olan bütün heyvanlar hamısı qısırlanırlar dərhal, haçan ki, biz onları qəbul edirik artıq sağalandan sonra və biz onu ilk fürsətdə qısırlayırıq. Çünki biz, təbii ki, biz başa düşürük ki, sığınacaqda heyvanların sayı artmamalıdır və daha sonra da bütün lazımı peyvəndləri edirik. Qidalanmaları deməli xüsusi yemlər var, yemlər əsasında qurulur. Müsahibin Fərid Mansurov deyir ki, insanlar və itlər arasında hücum hallarının sayının artması arada yox olan sevginin göstəricisidir. Belə ki, uşaqlar eləcə də böyüklərin daşlayaraq uzaqlaşdırdığı itlər insanlara qarşı aqressivləşir və bu da ilkin olaraq göstərilən müdafiə reaksiyası ilə konfliktlərin yaranmasına səbəb olur. Bizim ətrafda yaşayan uşaqlara, itlərin daha doğrusu ona necə hücum elədiyini şahid olmuşam. İki it üzərimə hücum çəkibdi. Bu zamanda necə, qaçıb gizləmişəm, yoxsa mənim parçalayasıydı. Rayonda qalmışam. Necə eləmişsiniz bəs? Az qalmışdı mənə girsindi, belə, sındırdı. İnsanlar üçün çox təhlükəli bir vəziyyətdir. Olur, həmişə olan işdir, prosto baxan yoxdur. Hansı qaydalara, hansı ilki tibbi yardım göstərməli bilirsiniz? Yox, bilmirəm valla. Küçədə sahibsiz itlərin hücumuna məruz qalmamaq üçün bu cür hallarda davranış qaydalarını bilmək vacibdir. Mütəxəssislər bildirirlər ki, belə situasiyalar zamanı ilkin olaraq təlaşla atılan hər addımdan uzaq durmaq önəmlidir. Çünki bunun əksi hücum ehtimallarını daha da artırır. Fit çalmaq, əl çalmaq, səsi ucaltmaq və bu tip qıcıqlandırıcı davranışlarla iti aqressivləşdirmək hücuma səbəb ola bilər. Yerə uzanmaq, yerə uzanaraq itin hücumunu gözləmək qətiyyən qadağandır. Çünki bu hallarda itin daha çox, daha ağır travma yetirmək ehtimalı var. İt əgər hücum etmişdirsə, artıq müəyyən həssas nöqtələrinə zərbə yetirməklə hücumun qarşısını müəyyən mənada almaq mümkündür. Bu həssas nöqtələr itin burnu, qabırğaları və qulaqları hesab olunur. Əgər siz artıq sahibsiz itlərin hücumuna məruz qalmışsınızsa, əməl etməli olduğunuz bəzi qaydalar var. Bu zaman görüləcək tədbirlər isə dişlənilmənin və qanaxmanın forması, dərinliyi və zədənin miqyasından asılı olaraq dəyişiklik göstərir. İlk öncə üzərimizə düşən yaranın belə deyim, sterilizasiyası, yaradan qanaxmanın durdurulması və xəstəxanaya müraciət şərtdir. İstər kiçik dişləmələr, istər böyük dişləmələr, istər axıntı ilə böyük fərq etmir. Bu çox vacibdir ki, quduzluq əleyhinə vaksinasiya aparılmalıdır. Ən böyük fəsad yerli olaraq yaranın irinləməsidir, infeksiyalaşmasıdır və bu irinləmiş yara təbii ki, sonrakı etapda iltihabi əlamətlərin, iltihabi hansı ki bizim orqanizmimizdə olan o iltihabi göstəricələrin meydana çıxması və həmin nahiyənin yaranın sahəsinin daha da böyüməsinə gətirib çıxara bilir. Ona görə də yaranın sterilliyi, təmizliyi mütləq və mütləq qorunmalıdır. Milli Məclisin üzvü Naqif Həmzəyev Azərbaycanda sahibsiz heyvanlara qarşı mübarizədə beynəlxalq təcrübəyə əsaslanıldığını vurğulayıb. Belə ki, bir sıra ölkələrdə mövcud vəziyyətin həll yolu ilə bağlı sahibləndirilmə prosesi olduqca
önəmli sayılır. Sözü gedən məsələ ilə bağlı əsas düyün də məhz elə bu hissədə yaranır. Bu cür sahibsiz heyvanların sayının kütləvi şəkildə artmaması üçün xarici təcrübəyə baxsaq görərik ki, həmin sahibsiz heyvanlar sığınacaqlara gətirilir. Sığınacaqlarda onlara xüsusi qulluq olur, onlar xüsusi vaksinasiya proseslərindən keçir və vətəndaşlar hansı ki heyvan sahiblənmək istəyirlər, onlar gələrlər o sığınacaqlara və o heyvanlara sahiblənirlər. Bizdə çox təəssüflər olsun ki, bu proses tamamlanmır. Yəni sığınacaqlara həmin sahibsiz heyvanlar gətirilir, ancaq heyvanlara sahiblənmə faizi çox aşağıdır. Mən dediyim bu həmin bu dövriyə, bu dairə tamamlanmasa, bu sığınacaqlar yenə də kifayət etməyəcək. Xatırladaq ki, Azərbaycan 2007-ci ilin mayında ev heyvanlarının mühafizəsi haqqında Avropa Konvensiyasına qoşulub. Həmçinin bununla birlikdə Konstitusiyaya da müvafiq əlavələr edilib. Hazırda isə ölkəmizdə heyvanlarla məsuliyyətli davranış haqqında yeni qanun layihəsi hazırlanır. Bununla da heyvanlarla davranış zamanı yaranan münasibətlərin hüquqi əsaslarının müəyyənləşdirilməsi nəzərdə tutulur. Bəli, əməkdaşlarımıza təşəkkür edirik ki, bu məsələ ilə bağlı araşdırma aparıblar. İrəliyən dəqiqələrdə isə digər istiqamətlərdə məlumatları həmkarlarım sizinlə bölüşəcəklər.